Salam dostlar, hər vaxtınız xeyirli olsun. Azərbaycanda avtomobil sektorunda daha çox izlənilən Avtobazar Azərbaycan kanalı efirdədir. Yenidən sizlərlə bərabərik. 18 iyun 2023-cü il tarixində Sumqayıt Avtomobil Bazarında hansı avtomobillər satışdadır? Bilmək istəyənlər mütləq izləyin, baxın və xəbərdar olun. Şərhlərinizi yazmağı unutmayın. Opel satanlar bugün bilmirəm nə düşünürlər, maşınlar hələ ki bazarda qalıb əllərində, ayaqlarının altında. Salamun aleyküm. Salam xanım. Siz haradan gəlmisiniz? Sumqayıt şəhərindən. Sumqayıtda olan bir Opelimizi görürsünüz. Neçənci il buraxılışdır? 99 ili 1.6 EKTEK motor. EKTEK mühərrik, bəli. Neçə deyirsiniz? 7800 sonu. Bir vazın qiymətinə satışa çıxardıb sahibi, hələ ki sata bilməyib, gözləyir. Bu şəxsi maşındır? Bəli. Şəxsi maşındır. Bu saata qədər hələ ki bazarda dayanıb, bir vazın qiymətinə satışa çıxartmışsınız. Alıcılarımız da bu qiyməti vermir. Soruşanlar olur, amma hələ ki ya, razılaşmırlar o qiymətlə. Saçmazdan gələn bir Opelimiz var. Bu Opelin də rəngini görürsünüz. Digər Opellərin rəngindən çox fərqlidir. Yaşıl rəngdə, səməni rəngində. Bazarda bugün sahibi 12.500 manata təklif eləyir. Belə dəri oturacaq üzlükləri qoydurub. Mexanikadır. Belə bir monitor. Görürük, kondisioneri var. Sahibi hara getdi maşının? 12.5-a deyir, buraxılışını, buraxılış nə idi deyək? 2010 buraxılış, Opel Astra hatchback modelidir, benzindir, 1.4. Maraqlı rəngi var, yəqin burada rənglə Türkistan'da. Gürcistan'da, boya işini isə sahibi qeyd edir ki, Gürcistan'da elətdirmişik. Barter təklifimiz var alıcıya. Barter yox. Bugün Xaçmazdan gələn izləyici deyir ki, nağd pulla avtomobilimi alıcıya təklif edirəm. Sən tək bu qaqaşı görək. Haradan gəlir? Haradan gəlmişsən bazara? Maştağa kəndindən. Xoş gəlmişsən. Maştağalı balasısan. Bəli, Bakılı balasısan. Bir maştağalılar kimi danış görək ləhcə ilə. Necəsiniz, yaxçısınız? Yaxçıyam mənim ürəyim, sən yaxçı ol günah. Şükür Allah. Hansı maşını papaşa çıxardı bazara? 06. Can, can. Görürsən 06, yenə də 06. Sağımız var, solumuz var, ürəyimiz də var. Gözümdə düyməm açsın. Hansı da sizin bu papaşa maşını de görək? Hə, budur. Allah bazar uzu versin. Adın necə oldu? Məhəmməd Əli. Nə bəli. Gözəl adın, ismin var. Çox ay, Məhəmməd Əli. Çox sağ ol. Məhəmməd Əli deyir ki, papaşamın bir vazı var, istəyirəm satım. Yaxşı, papa satdı bu vazı. Sonra necə olacaq? Maşın olacaq yenə? Yoxsa qapıda biri də var? Var biri. Biri var. Hansı maşındır? 04. 04. O da Rusun maşınıdır. Bəli. Neçənci il buraxılışdır bunu deyək? 85. Qulluğunu da öləmişsiniz. Deyəsən, köhnədən elə sovet maşını sürürsünüz. Bəli. Düşüncələriniz nədir? Düşüncələrimiz kəsib malıdır da. Yəni, ehtiyac hissələri bugün Azərbaycanda münasibdirsə, sabah bir gün qəza olarsa, Allah uzaq eləsin və cibə də uyğundur. Bəli. Düzəliş eləmək olur. Bugün bazara çıxartdığımız bu vazın dərdi sərini deyək, əgər varsa. Dərdi səri deyəndə ki, 85 maşındır. Hə. Dərdi səri biraz çürük mürükü var. Siz 85 deyirsiniz, siz hələ buraxılış bunda yaxşıdır. Bundan da ili köhnə maşınlar var ki, onlar həqiqətən də qulluq görür çıxır bazara. Baxılan maşındır, özümüz sürülən maşındır. Mühərrik hansıdır, özünündür yoxsa? Özünün razı, 011-dir. 011-dir? Bəli, zavod bıraxan maşındır. 06-nın üzərində 011 mühərrik. 85-də o vaxt eləncək 011 olur. Salon nə vəziyyətdədir? Salon tərsəndir, səni göstərək. Hə.
Radnoy, hər şey Radnoydu, hər şey Radnoydu. Bu vaxta qədər nə qədər cəriməniz olub bu vazla? Xanım, mənim cəriməm olub. Əgər olubsa deyək. Yaşlı adamam, cəriməm yoxdur indi. Nə olub sizə? Nə olub sizə? Elə deməyin. Maşallah olsun. Hə. Deyirsiniz 011 mühərrikidir üzərində. Artıq canlı olaraq alıcılarımız baxır, amma vaza bilir ki, ildən ilə tələbat çoxalır. Bəli. Siz nə düşünürsünüz? Bu vazlar nə vaxtsa ölkəmizdən yığışılacaq? Çetin, inanmıram. İnanmıram. Çünki 70-ci illərdən buraxılır bu. 2023-dür də. Hələ də istifadə olunur. Siz mənə deyin. Hələ də tələbat var. 85-in bu vazını neçə satışa çatmış bazara? 3300-ə çıxarmışım. 3300-ə. Qaqaşlar. Hə. Bunu ancaq bu hərəkəti rus maşınları ilə eləmək olur, düzdür? Bəli. İnamarkalarla eləməyə dəyər yoxsa? Yox. Ona görə də neyini biz millət olaraq ancaq sevirik rus maşınlarını, pul təkirik rus maşınlarına. Bəli, bəli, deyəm. Mənim Məhəmmədəli. Bəli, sən də? Bəli. Bəlkə deyirəm, sən o yaşa çatanda bəlkə İnamarkaya keçəsən. Xeyr, vaz. Yox, bu da vaz balayışıdır. Bax belə. Hə, sağ olun sizdən. 3300 manata yekun qiymətlə alıcıya təklif olunur. Bakı kəndindən, Maşlağadan gəlmişdi. Qırmızı rəngdə bir vazımızı gördünüz. Bugün bazarda vəziyyət yaxşıdır. İstənilən avtomobili Sumqayıt Maşın Bazarında görə bilərsiniz. Həftənin şənbə və bazar günü. Yolunuzu Sumqayıt Maşın Bazarından salın dostlar. Çünki bura çox qəşəngdir. Çünki biz buradayız. Əlaqə nömrəsi ilə? Əlaqə nömrəsi 077 077 699 699 7199 7199 WhatsApp-ı varmı? Bəli, var. Sağ olun. Onun tarixi var, o çeyrəndir. Sağ ol, atam, sağ ol. Hə, gəl bura. Hə, salam, salam, xoş gördük. Adım Məftundur, yəni işte şəxsi maşınımızdır. 96-cı ildir, 2-2 motordur. 2-2 motor. Benzin. Benzin. Amerikan kadı, yani işlemeyen şey de yoktu. Hamısı da işlem vəziyyətdədir. Yani maşınlar için indiki vəziyyətdə problem de yoktu. Neçə dediniz? 8800'e deyirəm. İndi real alıcı olsa, xoşuna gələn olsa, qiymətini aşağı düşəcək. Yavaş-yavaş görürük ki, maşınların qiyməti ucuzlaşır. Bugün yoxsa bazara ucuz qiymətə satışı? Yox, mən ucuz deyirəm. Siz ucuz deyirsiniz? Mən ucuz deyirəm. Yani bu səslənən vəziyyətdə, yani çeşkanın qiyməti biraz bahadır. Çoxsa deyir ki, əlimdə 6000, 7000 var. Mən bu qiymətə istəyirəm inamarka alım. Şəxsən bugün bazarda ucuzluqdur. Əlbəttə. Yəni ucuz maşınlar çoxdur bazarda. Gətiriblər, satışa çıxardıblar sahibləri. Allah bazarlarını versin deyirik. Konteyneri var idi. Hər şey, hər şey. Yəni biz təkrar edə biləcəyik. Çox qəşəng. Problemsiz maşındır. Problemsiz maşındır. Barter, dəyişmək fikriniz var? Hə, olur. Vasna. Aycan? Vasna. Nə olsa olsun, fərqi yoxdur. Əslində maşın olsun, altında 4 təkəri olsun. Qiymətində ucuz maşın olsun, düzdürmü? Fərqi yoxdur. Yəni olanda olsun, olmayan olmayan. Baxır kasıbın o cibində, büdcəsində də yəni. Demirəm ki, yəni qısdı yaxşı, niyə? Maşındır da, dəmir parçası. Xoşuna gəlsəsə də dəyişərik, problemdir. Hə, bax belə dostlar. İzləyicilərimizdən sizlərə təklif olunan Mercedes-i gördünüz. Keçək növbəti avtomobilə. 16 var, pərdəli falandır. Aha, pərdəli. Bu vazımız haradan gəlib görən? Nuş olsun. Mən də bunu sağ söylədim. Haradan gəlmişsiniz bazara? Salyandan. Haradan? Salyandan. Salyandan. Xoş gəlmişsiniz. Salyandlar gəlib. Vaz gətirib, qırmızı rəngdə, qarmoşka pərdələrlə belə taxtalar üzərində dayanıb. Neçənci il buraxılışdı desinlər? 98. 98, satırsız neçəyə? 6000. 6000-ə bazara satışa çıxardıblar. Belə bir vəziyyətdə maşın alışıb yanır günün altında. Sanki alıcı ilə danışır. Siz necə düşünürsünüz dostlar? Bu vaz alıcı ilə danışır. Bu vəziyyətdə gətirib saxlayanda sahibi danışacaq da. Münasib qiymət edir. Əsas odur ki, maşın sahibləri düşmədi deyə. Bəli, mən də artıq tez bazar çəkdim. Çəkilirəm qırağa. Kia sedlərin arasında çox gəzdik, axtardıq.
Var kasetler. Bir de avtomat karofka. Kaset takmışıq, avtomat karofka. Bəli, dəyərli Avtobazar Azərbaycan TV izləyiciləri, Azərbaycanın ən sərfəli maşınlarının olduğu YouTube kanalının izləyiciləri. Siz kanala abunə olaraq ən sərfəli, ən münasib qiymətə maşınlarda xəbərdar ola bilərsiniz. Bir də budur, bu tip maşınlar saytlardan neçəyədir, bir 18 min, 19 min satırlar. Amma maşın sahibi deyir ki, sizin izləyicilərə özəl olaraq münasib bir qiymətdir. Neçəyə deyirsiniz? 16.500 manata. Bəli, 16.500. Super. Yəni birinci bir təzə gəlib də Avropadan. Bəli, Avropadan təzə gəlib maşın. Aha. Avtomat qalıqdır dostlar. Sep motordur. Bir özə 1.6'dır ha. 1.4'dən bunun fərqi çoxdur. Yəni çəkməyə baxımından. Çəkməyə baxımından çoxdur. Sərfiyyətlidir. Yəni az yandırır. Çünki naqruzkaya düşmür motor. Motorun vəziyyəti necədir, müəllim? Motorun vəziyyəti yaxşıdır. Yəni, tam cavab desin motora. Bəli, onsuz da alan aparıb ustasında yoxladacaq. Usta sözsüz. Amin deyəndən sonra maşın alınır da. Öz ustaları amin deyib götürəcək. Mən belə də ki, maşını... Konser işləyir mi bu yəni istəyir? Bəli. Açın qapını, zəhmət olmaz. Aha, 4 şişə qaldıran biz görürük burada. 4 şişə qaldıran da mənim. Gördük. Avtoflot dərhal burada gözümüzə dəyir. Multiroldu, full. Multiroldu. Full multiroldu. Sonra klimatı. Burada bir klimat kontrol. Avtomat. Avtomat karabkasıdır. Bəli, burada məndə biraz sərgəsizlikdir. Yol. Olası. Mən tez-tez yola çıxıram deyib, ona görə. Avropadan yeni gəlib, dediniz. Bəli, bəli. Sığortası, texsimotor, hamısı, bütün sənədləri qaydasında. Zəhmət olmasa zaxas deyib. Bunu da qeyd edim ki, bunu da qeyd edim ki... Düzəltdirib verəcəksiniz. Bəli, bəli, düzəltdirib verəcəm. Pulum vermişəm dajı. Prosto bu bazar kraska uspet edə bilmədim. Amma pulunu da vermişəm kraskanı. Aha. Tək minusu odur deyirsiniz. Bəli. Açın zafaska yerini. Qaldırın zəhmət olmasa. Aha. Aha, orijinal öz zafaska təkəridir. Bəlkə də üstünə vurulmuyor, elə görsənir. Bəli, bağlayaq. Əlaqə nömrəsi qeyd edən alıcılarımıza. 070 070 739 739 89 51 739 89 51 070 739 89 51 Bəli, bəli. Maraqlı şəxslər zəng vurub əlaqə saxlaya bilərlər. Günün az saatı bu vaxt zəng eləyə bilərlər. 24 saat. Bəli, 24 onda saat. Onda sübayçılıqdır deyəsən. Bəli, bəli. Əcəmi, Afşeron, Əcəmi, Nəsimi, Afşeron və Nəsimi arasında. Baxa bilərlər. Mən sizi tərifləyirəm maşınımızı deyək də. Sizi də öz yerində. Haradan gəlmişsiniz bazara? Maşdağada. Siz də Maşdağadan gəlmişsiniz. Bəli. Bəli, Bakı kəndindən daha bir avtomobilimiz Sumqayıt bazarına gəlib. Nissan Lot. Bəli. Qara rəngdə. Baxırıq. Neçənci il buraxılışdı bu? 2012. Neçəyə deyirsiniz? Sürətlər qutusu avtomat. Neçə mühərrikdir? 1.5 mühərrik. 1.5 yanacağı benzin. 5 litr yandı. Bax bu maşınlar. Hə. Parça oturacaqlardı. Belə bir magnetofonu var. Super maşındır. Bu da Lada tam atılır. Tam bagaj kimi. Bəli, bagaj kimi olur. Həm də. 2 dənə şeyi sıra. Parti təklifiniz var olacaq? Ay 30 dənə olsun. Mexanika istəyirsiniz? Bəli. Mexanika. Avtomat sizi deyəsən bezdirdi. Ya mexanika yaxşıdır. Mexanika yaxşıydısa, əvvəldən elə mexanika alaydı. Anamın maşını olub, onu hə, mamasa maşını olub, ona görə. Hətta görürük ki, ana maşınıdır. Bax, bu sözü eşitməmişim, bunu da eşitdim. Zərrik də var maşında. Anam qoyub. Hə, mamasası qoyub. Gözə gəlmə. Bəli, göz dəyməsin. Gözə çarpmaq. Tut, mənə də göz dəyməsin. Götü yarısında sana. Gərək onu yandırmaq lazımdır da, ümumi pazarımıza göz dəyməsin. Bax, belə bir vəziyyətdə. Bəli. Gəlib Nissan Note dayanıb, 12.500 manata sahibi təklif edib, hətta barter təklifi var dostlar. Baha deyir, dəyməz. Necəsiz, nə var, nə yox? Olursunuz, necəsiz. Sağ olasınız, bazarda vəziyyət necədir? Bazarda çox baha.
Bahatçılıqdır. Vazların qiyməti bahalaşıb yoxsa? İnan markada vazı fərq eləmir. Fərq eləmir. Gələn vaz Bakıda markadan bahatçılıqdır. Bu qədər bahalaşmaya səbəb nədir? O yüzdən bəri bıraxılmamalıdır. Bəli. Yenə də gömrük. Gömrük. Çünki insanlar belə düşünür ki, vətəndaşlar ki, sürücülərimiz daha doğrusu. Siz alıb satansınız. Düşünürsünüz ki, gömrükdə olan qiymətlər sınsa, biz də bir vətəndaş olaraq o da müşkül məsələ. Yaxşı maşınlar alıb sürərik münasib qiymətə. İlə də çəkilədilər, sürərik. Bəli, ondan sonra da bəli, çətinliklər yaşanır. Allah axırımızı xeyrə calasın. Çəkilişimizə davam eləyək. Dostlar, işləriniz avanda olsun deyirik. Köhnə izləyicilər səmimi olaraq yaxınlaşırlar, sağ olsunlar. Biz onlarla bərabərik. Hər neçə ildə keçsə belə onlarla bərabərik. Salam, siz oradan gəlmiş bazara? Bakıdan gəlmişim. Bakıdan gəlmişsiniz, xoş gəlmişsiniz. Başlamışıq. Niva həvəskarları buradasınız. Daha çox bilirəm, Rusiyadan olan izləyicilər aktivsiniz ki, Niva çəkin, çəkin göstərin, bax bu da sizə Niva. Yay fəsli olmasına baxmayaraq, Niva sahibləri düşünüblər ki, bəli, iyun ayının 18-də də Nivamı satmağa məqsədi qoyub qarşısına. Bəli. Bakıdan gəlmişsiniz. Bakıdan gəlmişik. Bax, bu dəqiqə vəziyyəti nədir bu Nivanın? Vəziyyəti detal dəyişilməyib bu maşından. Əlavələr? Əlavələr urbana yığılır. Sənədləri qaydasındadır. Neçənci ildir? 2007-dir. Yəni, ancaq kraskası dəyişilib, detal dəyişilməyib. Kraskası yenilənib. Zavod nə olub? Zavod ağ rəngi olub, dəyişilib, göy parıltısız rəngi. Neçəyə satırsınız? 8200. Niyə bu qədər çox münasib? Səbəb nədir? Səbəb həm yay ayları olduğu görə. Bəli, artıq bu deməkdir ki, dayanmayın Niva həvəskarları. Əgər sizin də istəyirsiniz, qapınızda belə bir Nivanız olsun, iki qapılı maşınınız, gəlib bazarda bu qiymətə 8500 ala bilərsiniz. Allah bazarınızı versin deyirik. Sağ olun. Sağ olun. Allah pazarınızı versin. Sağ olun. Bazara hardan gəlmişsiniz? Bərdəli. Xoş gəlmişsiniz. Bərdəlisiniz? Bərdəli. Bərdəli. Nəcəb Sumqayıt bazarına gəlib. Bərdədə vəziyyət necədir? Bərdədə lap yaxşıdır vəziyyət. İndi ki, bizə işə düşmüşük, onsunu da gətirmişik bura. Aha. Elə bir bazardan sonra işə, 6-cı gün işə düşmüşük. Bəli, bəli. Bax, belə dayanmışsınız. Alıcı da ki, yoxdur. Nə qədər qiymət sayılır, siz satmırsınız? Vallah, sərf eləmir. Sərf eləmir. Nə qədər sayırlar, təqribi. Siz nə qədər deyirsiniz və alıcı da ki, ala bilmir də bu qiymətə. 8000 manat deyirəm, o da gəlir, gedir. 8000-ə deyirsiniz, alıcı da baxır, ağzını suya axır, çıxır, gedir. Mercedes-i də ili köhnə maşındır, amma... 94. Sürətlər qutusu, avtomat, lüku var. Oturacaqların üzü, dəri oturacaqlarla üzlənib. Neçənci il dediniz? 94 buraxılır. Kondisioneri var da, yoxsa? Kondisioneri də var. Bax, belə bir vəziyyətdə. Bayaqdan qaz verirlər, qaz verib qara bilmirlər. Barter təklifiniz var alıcıya? Yox. Barter də yoxdur. İmkan vermirlər ki, aşağı. İşləriniz avan da olsun deyirik. Sağ olun. Mən bilmirəm, bu bazarda niyə belə eləyirlər? Kiməsə yaxınlaşsan ki, müsahibə alasan, məlumat toplayasan, həmən özlərindən çıxırlar. İmkan vermirlər danışa. Salam, xoş gördük. Vəziyyət necədir?
Saat 12-ni keçib. 12-ni keçib. Hələ də maşınınızı sata bilməmisiniz. Necəsiz? Çox sağ olasınız. Haradan gəlmisiniz? Bakıdan. Xoş gəlibsiniz. Nəcə Bakı bazarında yox. Burada gəlmisiniz satmağa. Bura da obnədə ona görə. Buraya getmişdiniz Bakı bazarına? Yox, getməmişəm. Getməmisiniz. İlk bazardır yoxsa? İlk bazar yox, ikinci bazardır. İkinci bazardır ki, avtomobiliniz gəlir bazara, amma sata bilməmisiniz. Daimi olaraq yox, daimi olaraq yox. Ara verilib gəlir. Hətta görürəm ki, bir dənə də belə zajqalka var, oturacağın üzərində silah. Zajqalka deyir bu. Dəqiq olsun. Yəni, siz o qədər ürəklisiniz. Əlbəttə. Polis olarsınız, ha, xəbərim olmaz. Yol lazımsa avtomat da çıxa bilər. Avtomat gedir, avtomata da baxar. Allah sizi güldürsün. Neçə edirsiniz ilinə görə? İlinə görə 97-dir, 2-3 motor. Sadə? Sadə, 111 motordur. Yanacağı benzin. Altısı da ki, yoxdur. Necə? Altısı da yoxdur. Altısı cəmaatda maddiyyat söhbəti var. Maddiyyatla bağlıdır, heç ki, bugünə bağlıdır. Barter var? Barter olar. Barter də var, vaz istəyərsiniz, ha, bir də? Yox, yox, vaz yox. Vaz yox. Normal maşınlar, təklifə baxır. Nə, hansı Chevrolet? Fərqi yoxdur. Fərqi yoxdur. Ürəyinə yatan olsa dəyişəcək, belə deyək də. Binədən. Binədən gələn bir çeşqamız var. Yeşqam. Hə, üzr istəyirəm. Hə, binədən gələn bir yeşqamız var. Sahibi papaşasıdır. Prosto, düz deyirəm, yoxsa? Dayıdır. Dayımdır. Sizin dayınızdır. Hə, elə, qohumsuz da, belə deyək də. Dayım maşınını satırsınız. Neçənci ildir? 94. Neçə edirsiniz? 6000 deyirik. 6000 deyirsiniz. Yanacağı nədir bunun? Dizel. Dizeldir, avtomatdır. Kondisioner də ki, yoxdur. Axtarmayın, dostlar. Barter yox. Barter yox, yox. Barter yoxdur da. Bax, belə bir vəziyyətdədir. Bugün binədən gətiriblər Sumqayıt bazarına. Kosmetik qulluğa ehtiyacı var avtomobilin. Allah bazarlarını versin, deyirik. Dəyişərlər mi, barter edirlər mi? Yox da, yox. Barter dedi, yox. Nağd pul lazımdır. Nağd pul. Neçə yekun olaraq fikriniz var satmağa? 5500. Bir bazın qiymətinə düşünürlər ki, bugün bazarda satacaqlar. Hələ ki, artıq gün orta saatlarında sata bilmirlər. Düşünürlər ki, bir alıcı gələcək. Nə vaxtsa onların maşını alacaq. Göz var, ama yaxınlaşaq görək qiymətini. Hansını deyirsən bunu? Allah bazarınızı versin. 2000-li mi? Bu maşın kimindir? Bu maşın ev ağsaqqalımdır. Mənim dayımdır. Hə, sizin də dayımsınız. Bugün çoxsu dayılarla gəlir. Salamun əleyküm. Necədir vəziyyət? Elə də, bahaçılıqdır. Bahaçılıqdır. Hə, satılmır. Hansı maşınların qiymətində dəyişiklik olunub? Satılmır. Opellərdə. Opellərdə. Hə, Opel. Siz alıb satansınız? Bəli. Opellər satılır. Bəs vazların qiymətində hər hansı bir dəyişiklik var? Vazları da alırlar. Ümumiyyətlə, maşının vəziyyətinə görə qiymət dəyişir, yoxsa ilinə görə? Vəziyyəti yaxşı olsa daha yaxşıdır. Dəyişir. Bəs probeq? Probeq də önəmlidir. Daha çox alıcı nə gəlir axtarır avtomobildə alarkən? Zavodskoyluq, təmizlik. Bez kraskalıq? Ancaq. Bu maşın da sizindir? Bəli. Neçənci il buraxılışdır bu 4 fara? 2000. Neçə motor? 2.7 Sidiyaydı. Sidiyay. Neçə edirsiniz? 16-ya. 16.000 manata belə bir vəziyyətdə 4 fara Mercedesimizi görürsünüz. Bazarda bugün bu qiymətədir. Sahibi tərəfindən təklif olunur. Necədir dostlar? Şəhərlərinizi yazın. 4 fara həvəskarları. Hə? Sən elə bilsən, mən nazir balasıyam, yoxsa deputat balasıyam? Hı? Sən canım, deyirsən ki, kasıblar da gəlin çəkin. Mən həmişə xalqın yanında olmuşam, cəmiyyətdə olmuşam. Salam. Salam. Necəsiz? İşlər necə gedir? Şükür Allah. Maşın satmağın çətinliklərini görürsünüz də? Hədsiz. Hədsiz dərəcədə. Haradan gəlmişsiniz? Bayıldan. Bayıldan. Nəsə elə bir ki, içinizdə bir qəm var, qüssə var. Gəlin onları qoyaq bir kənara. Problemsiz insan övladı olmur. Gərək o qədər milyoner olasan ki, sən bu bazara gələndə, avtomobil satanda heç də düşünməyəsən. Çox gözəl dedin. Adın necə oldu? Orxan. Orxan. Neçə yaşın var? 31. 31.
Maşallah olsun, hələ hər şey yaxşıdır. Bundan sonraki günlərində budur da bu maşın. Bəli. Bu qapını necə deyirlər? Axırıncı dəfə açıb bağlayasan. Bundan sonraki qoy alıcısı olsun deyək. Neçənci ildir? Allah razı olsun. 2001-dir xanım. Mercedes 2001, lüku var. Hər şey var. Avtomatdır yoxsa? Bəli, avtomatdır. Avtomatdır. Yanacağı nədir? Benzin? Benzindir, bəli. Benzin. Bəli. Neçə mühərrik? 2.4. 2.4. Bəli. Sadədir. Yox, turbo deyil, diabrazlı 2.6. Diabrazlı. Bəli. 4.2.6 diabrazlı motor. Qiymətini deyək. Qiyməti onu belə deyirəm, amma razılaşma yolu var da xanım. Bəli. Real alıcını düşünür sahibi. İstəyir ki, satım, evə pulla gedim, problemlərimi həll eləyim. Hə? Nuş olsun, nuş olsun. Günorta vaxtı da. Hə, yaxşı olar. Parter düşünürsünüz, yoxsa nağd pul istəyirsiniz? Yox, yox, nağd pul. Nağd pul istəyir sahibi, çünki deyir ki, yetərincə problemlər var, istəyirəm həll eləyim, maşınımı satım.